Oğul da kesip atmak da olmuş. Düz deyirsiniz. Mesele övladı gelende adam başını itirir. Ben hiç oğlumdan gözlemezdim. Hiç. Hiç. Ağlıma da gelmezdi ki ne baksa. Tural kimisi öldürer. Ben de onun bu işini örtbastır eliyerim. Bağışlayın, seni de istemeden bu hadiseye koştuk. Hiç soruşmadım. Onu neyin ediz? Narahat olmayın Ekber Məllim. Elə həmin gecə Kamran'ı aparıb bastırdıq. Köhnə bir tikinti vardı onun yanında. Hiç yaxşı olmadı. Hiç yaxşı olmadı. Hiç. Gecən xeyrə qalsın. Xeyrə qarşı Ekber. Gel. Çağırmışsınız Adile Hanım. Hə, gel. Gel sen. Gel otur. Sevda, bugün o abort məsələsi həll olunur da, hə? İnşallah bugün Adile Hanım kızla görüşüb gedəcəyik. Allah yaxşı. Bugün həll olunsun, bitsin ki, məsələni bağlayaq. Narahat olmayın, bugün həll olunacaq. Oğlan narazı deyil ki heç nədən? Yo, nə narazılıq, hər şey qaydasındadır. Sevda, sənə inanıram, ha? Çox sağ olun, Adile xanım. Allah sizi başımızdan əksik eləməz. Sağ ol. Get. Oldu, sağ ol.
Turan. Ay Turan. Uyan da. Tural. Tural. Ay Tural. Sen burada ne edersin? Dedim gelim geleceğin nişanlımı görüm. Sen kitap da okuyorsan. Ha, dün akşam başlamışım. Bütün gecenin de yuxuma girdiler. Kimler? Kitabdakiler de. Bir tane de it var orada, Azorka. Bütün gecenin yuxuma girip kaçıp dağılınca. Az kalmıştı, axırda tuturdu beni. Ayda. Dillə yuxuda it görmək pis deyə pis xəbər eşidirdim. Həyatım, bugün hara gedir gəzməyə? Axı söz vermişdin, məni bowlingə aparacaqsan. Biz elə bir söhbəti danışmışıq da. Danışmamışıq. Biz heç nə danışmamışıq. Necə danışmamışıq? Mama deyir söhbəti əl eləmişəm də, yolunu qoymuşam. Mama nəyi yoluna qoyub? Sən məni başından eləmək istəyirsən də, hə? Bəs deyirdin, sevirəm səni. Mən? Hə. Məni sözləmişəm sənə. Hə, deməm sən. Sevmirsən məni? Sevmirəm səni. Əl çək də məndən, sevmirəm səni. Nə istəyirsən, nə məndən? Sevmək təzə çıxdı bu da. Belə baxanda düz deyirsən. Qatil nə bilir, sevmək nədir? Nə dedin? Elə eşitdiyin. Ya sen iti qovan kimi evden qovurlar səni ha? İt kimi elə buralarda sülənirsən. Burada bizim de evde. Ara istesem gedərəm. Yox əşi. Her şeyi bilirim. Neyi bilirsin? Mesela senin adam öldürdüğünü bilirim. Hardan bilirsin? Ne farkı var hardan bilirim? Esas odur ki bilirim de. Ayda, bu barədə heç kim bir kəlmə də bilməməlidir. Bırak beni. Niye? Sen necə adamsan el? Adam öldürürsən. Evinizdə yaşayan köməksiz zəif bir qıza təcavüz eləyirsən. Onun hamilə olduğunu bilə-bilə də onu atırsan. Düz deyirsən. Mən çox alçaq adamım. Tural, bilirsən, öləni geri qaytara bilmərsən. Amma istəsən, başqa şeyləri yoluna qoya bilərsən.
Necə? Məsələn, bədbəxt elədiyim bir qıza sahib çıxmaq kimi. Aytın, axı... Nə axı? Tural, nə axı? Məni ərə verib başınızdan eləmək istəyirdiniz siz? Nə ər? Aha, xəbərin yoxdur. Bəs anam mənə ər tapmışdı, mənə ərə verirdi. Yox, mən xəbərim yoxdur ki. Tural, sənə deyirəm. Əgər sən məni almasan, hələ üstəlik məni başqasına ərə versələr, mənim bu bildiklərim var, ha? Hamı biləcək. Ah, hamı nədir? Hələ üstəlik polis də biləcək. Yaxşı, Aytan, söz verirəm sənə. Sən elə bilirsən, mənə asandı. Elə bilirsən, mən səndən ayrılmaq istəyirəm, Aytan. Sən heç kimin bir kəlmə də demə, yaxşı. Sən üçün gəzmə də aparacağım, paltar da alacağım, yaxşı. Tural, mənə paltar lazım deyil. Sən mənim özümü alacaqsan. Hə, yaxşı da yaxşı, söz verirəm. Bax, söz verdim, ha? Hə, hə, yaxşı. Onda bugün gedirik gəzməyə. Bugün? Hə, bugün. Bir saatdan sonra əvvəlki yerdə gözləyəcəm səni. Çox pay oğlunun Azurxası. Bilir də, niyə ölür də? Nə əl qatmışdın özvə? Pulumu ver, pulumu ver. Gözləyə bilmirdin. Bu deyil. Pulum məndə. Bu başqa məsələ. İndi rahat evlənmək olar. Yox. Birinci qızla danışım sonra. Boşa düşmədim. Qızım məsələyə nə daxili? Pul ki mənimdir. Bilirəm pul sənindir. Verəcəm də pulu. 2 dəqiqə səbr elə. Yemirəm ki. Sən 2 dəqiqə çöldə gözlə, mən sən 5 dəqiqə çağıracam. Çölə niyə? Ha, sekretni služebni razgovor, manor, ha? Adə, həri, sekretni služebni razgovor, dur cəhənnəm o çölə, bildin? Yaxşı. Buna bax, öz dilində danışa bilmir, mənim üçün rusca danışır. Çıxıram, yaxşı. Çıx çölə, sən elə əyağa qalxsan bu dəqiqə başqa cür olacaq. Mənim üçün rusca danışan çıxıb. Eşidirəm. Salam Aytən. Bugün danışdığımız kimi gedirik də, hə? Hara? Hara olacaq? Aborta, oradan da nigaha. Bilirsiniz, Sevda xanım, biraz problem var. Qardaşım Farizlə görüşüb, danışıb. Nəsə, Farizin hərəkətləri qardaşımın xoşuna gəlməyib. Ona görə də deyir, istəmirəm. Başa düşmədim, nə problem? Necə yəni bəyənməyib? Axı, biz söz danışmışıq. Nə bilim, valla. Deyir, nəsə hərəkətləri danışıq, xoşuma gəlməyib. İstəmirəm ona nailə qurasan. İndi neyiniyək, hə? Nə bilim, valla. Biraz vaxt keçsin, mən qardaşımı yola gətirərəm də. Birdən gəlmədi. Yola gəlməz. Yox, mən pis olduğumu görüb yola gələr. Bax, Aytən, bu məsələ yaman uzanır. Tez vaxtında həll elə bu məsələni. Oldu. Sağ ol. Tez vaxtı həll elə. Narahat olma, mən həll eləmişəm. Nə oldu, xala qızı? Azar belə canıva dərd oldu.
olmuşdu? Gedib kızın qardaşın yanında nə gizləmisən, hə? Nə olub ki? Mən nə bilim nə olub, hə? Onu sən bilərsən nə olub. Yerişin, oturuşun, duruşun, baxışın kızın qardaşın xoşuna gəlməyib. Nə olub mənim hərəkətmə, hə? Mən hardan bilim nə olub? Gedib oğlanın yanında nə gizləmisən, Allah bilir. Bura bax, mən heç kimin yanında heç nə gizləməmişəm. Sən üzəyə mənim beynimi xarab elədin. Davay, pulları ver, cəhənnəm olum, çıxıb gedim. Adəl, pullar yalnız nikahdan sonra başa düşdün. Yaxşı, dur gedək nikaha. Yox, Fariz, getməyəcəyik. Belə getsə, o zaksın qapısına da gedib çatmayacaq. Necə yəni getməyəcəyik? Qanı dengi. Adəl, nə vaxt qızı razı salarsan, onda da dengi olar. Bildin? Yaxşı pulmu vermirsən, hə? Yox, vermirəm. Qız sənə nikah eləməyə razı deyil. Canın çıxar, əziyyət çəkərsən, qızı razı salarsan, sonra gəl pulu götürərsən. Yaxşı, mən qızı razı salam, sən də gör. Mənə də Vovka Fariz deyərlər. Başıl ə buradan, Vovka Fariz. Cəhənnəm ol buradan. Yaxşı gəlmə. Oyun dal ayağı, yarıtmaz. Sağ ol. Sağ ol. Mən Namiqin tanışıyım, o məsələ gördü səni. Hə, Namiq deyib bilirəm. Kimi araşdırmağımı istəyirsən? Bu adamın nə işlər gördüyünü bilmək istəyirəm. Kimlə görüşür, neyini yer, hardan gəlir, hardan gedir. Bir sözdən hər şey bilmək istəyirəm. Nə oldu? Hər şey danışdığımız kimi deyil. Hə. Bu avansdır. Dalı da olacaq. Qalanı bizdik. Əla. Narahat ol. Sevda. Bəli, Adilə xan. Getməmişsə mə? Adilə xan, bir az problem var. Nə problem? Oğlan qızın qardaşı. Bəyənməyib oğlanı. Qızın qardaşı oğlanı ərə gedir? Mən nə bilim. Aytən də deyir ki, bir az gözlüyün qardaşımı razı salacaq. İşə düşmüşük də. Heç olmasa gedin o abort məsələsini tez həll eləyin, qutarın, yerin. Getmir də. Deyir ki, nikaha girməsəm, aborta getmirəm. Sevda, bilmirəm. Nə inirsən elə. Tez ged o qızı razı sal, getsin, qardaşını yola gətirsin. Yaxşı, Adilə xam. Siz əsəbləşməyin. Mən yoluna qoyaram məsələni. Tez elə. Ax, Aytən, Aytən. Bütün planlarımı alt üst elədin. Tural, bundan sonra bowlingdə oynayarıq da, hə? Hala gedər də. Aytən, sən o məsələni heç kim yanı dedirmə də. Hansı məsələni? Şeydə, mənim məsələm də. Hə, ölüm məsələsidir. Yox, narahat olma. Heç kimə demərəm. Həm mən durub gələcək yərimi satan deyiləm ki. Bir də illərlə hər yolu gözləmək var. Sən heç kimi anlatmadan, heç aramızda qalsın. Sən bir də məni atmayacaqsan ki. Yox, atmayacaq. Sən məsələ heç kimi anlatma, mən sən atmayacaq. Yaxşı. Eşidirəm. Sənə nə var Ardayam? Bilsən, qardaşım səni bəyənməyib, ona görə bir də mənə narahat eləmə. Elə mən də səni bəyənməmişəm, bir də mənə zəng eləmə. Kafedəyəm,
Gələcək nişanlımla. Kim idi? Ananın mənə ərə vermək istədiyi adam. Mən dedim ki, nişanlımla. Salam Talib dayım. Orxan evdə? Yo, Orxan yoxdur. İşi çıxdı, rayona getdi bir iki günlüyə. Doğrudan. Görəcək işi var idi, ona görə sorur. Bir iki günə gələr. Çox sağ ol. Biriniz böyüksüz, biriniz hiləgər, biriniz də qorxaq. Səlim nə qorxaq idi, nə böyük idi, nə də hiləgər. Qorxaq hiləgərlə birləşəndə hiləgər böyüyə salınır. Bəs görəsən Səlim nəyin qurbanı oldu? Sən bilirdin o mənə yox deyəcək, hə? Bir nişanlım var. Doğrudan? Kimdi, öyrənə bildin? Mən nə bilim? Amma onu bilirəm ki, mən deyirəm. Mənim ürəyimə dalmışdı ki, burada nə isə başqa məsələdir. Mən də neyəcəm, hə? Görəsən, bu məsələnin deyilim Adilə xanıma. Bura bax, mənə dəxili yox deyə, kimə deyirsən deyə, ya demirsən demə. Beynim çölür yavaş-yavaş. Pulunu ver, çıxım gedim. Nə pulu? Nə pul-pul salmasan, görmürsən qız səni istəmir. Bu işdə o qalar şey.
Şuto qalar iş. Eşitdi evi. İndi get, lazım olanda çağırarıq. İşe düşmədi. Necə vaxtı mənə avara qoymuşsan? Pul mu verir çıxım gedim? Pul vaxtıdır. Qoy görək başımıza nə iş gəlir də. Dəniz bilirəm incimsən məndən. Amma doğrudan günahım yoxdur, valla. Elə indi o işlə məşğulam, araşdırıram. Kəmran, dedim axı, mənə heç nəyə sübut eləməyə məcbur deyirsən. Öz həyatımda özün bilirsən. Sağ olun, Məş. Əleyküm, sağ olun. Necəs? Haradaydın? Heç səbəb, bazı işim var idi. Dolaşaq. Çay içirsən, Alaş. Evet, de. Canlar, senin dostunuz var idi ya, Səlim. O haralardadır? Dəniz, nə olub? Səlim mənə mesaj yazıb. Unut beni, dönmeyeceğim.